mansar, püskürtmə köpü izolyasiya, tavanların isti soyuq izolyasiyası, mayaq qurma xidməti, standart mansarların yığılma forması, daxili təmir işləri, daxili isti soyuq izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübəli ustaları tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.